Türkiyəli atlet Selene Durna evinin eyvanından yıxılaraq faciəvi şəkildə vəfat edib. RTV Sveraza istinadən xəbər verir ki, 32 yaşlı idmançı 6-cı mərtəbədən yerə çırpılıb, hüquq-mühafizə orqanları Durnanın intihar elədiyini düşünür. Faktdan bağlı araşdırma aparılır. Qeyd edək ki, ötən il Beşiktaş klubunda çıxış eləyən idmançı nizatma üzrə Türkiyə çempionu olub. O, 2019-cu ildə Balkan çempionatının gümüş medalını qazanıb.